Prezident İlham Əliyev Joram Boy Olimpiya İdman Kompleksinin açılışında iştirak etdi. 2014-cü ildə başlayan bu kompleksin ərazisi 3 hektardan çoxdur. Sahəsi 9137 kvadrat metr olan kompleksdə böyük idman korpusu yerləşir. Universal idman zalı 905 tamaşaçı tutumluudur və bu zal basketbol, voleybol, həndibol, mini futbol idman növləri üzrə məşqlərin və yarışların keçirilməsinə imkan verir. İlni zamanda judo, taekwando, sambo, karate, ging boksinq və digər idman növləri üzrə məşqlərin və yarışların keçirilməsi üçün nəzərdə tutulub. Ölkəmizdə Olimpiya hərəkəti çoxdan vüsalı alıb. Ötən illər ərzində Azərbaycanda onlarla Olimpiya idman kompleksi tikilib. Bu isə ölkəmizdə idmana marağı artırıb, gənclərin asudə vaxtlarını daha səmərəli keçirmələri üçün geniş imkanlar açıb. Garonboyda istifadəyə verilən Olimpiya idman kompleksi də bu qəbildənin icra olunan layihələrinin sırasında xüsusi yer tutur. Kom bəlkə üzgüçülük hovuzunda daxildir. Burada 200-dən çox tamaşaçının yarışları izləməsi üçün hər cür şərait var. Bundan əlavə Kompleksdə güləş, boks, fitnes trinajor, aerobika, gimnastika və rəqs saları, şahmat otağı, konfrans zalı və digər otaqlar yaradılıb. Ərazidə 3 mərtəbəli, 4 yerlik mehmanxana da fəaliyyət göstərəcək. Burada da idmançıların və qonaqların istirahəti üçün bütün imkanlar var. Futbol stadionu tribunası 1141 tamaşaçı yerlikdir. Bundan əlavə 2000 futbol meydançası da qurulub. Voleybol, basketbol meydançası, həmçinin uşaq əyləncə meydançası yaradılıb. Kompleksdə fiziki imkanları məhdud idmançıların və tamaşaçıların tam istifadəsi üçün də müvafiq şərait yaradılıb.